Bəli. Ay müdür, nə var, nə yox? Kimdir müdür? Hə, mən ha vaxtdan müdür olmuşam ki? 2 il bundan qabaq poçtun müdürüydüm, indi də ondan çıxmışam. Şöbə rəisiydim yəni. Həqi, bir yerdə işləmişik. Kimsənin adı nədir? Xəsənxan deyə mən birindən işləməmişəm. İşləməmişəm, nömrəli yığanda düzgün yıx. Xəsənxan. Yox bir, Qazanxan. Mingəçördən salam, salam. Edu yalancısan, dünən sağ şey elədim. PK eləyirdim o qızla. Dedim Edu da buradadır, nə xadı qaçdın. Özün Maugun demişdin, ey. Səhvən bağlamayanda gir PK elə. Sən də dəyişmisən. Alo. Puah deyil, muahdır. Alo. Nəyə baxım ki WhatsApp-a? Xalçanı yuxarısı. Niyə ki? Durub da. Xalça, maşını yox. Su yox deyə hava. Çimib çıxmışam, xəstələnəcəm. Otura bilir ki. Niyə oturmuram ki? Otururam da, hani keçirəm, uzanıram da. Evdə də oturmuşuq. Boş dama. Söhbət eləməyə bir insan yoxdur. Yanıma yaxınlaşanlar da xain. Paxıl. Ona görə deyiləm, adamın bir öz ailəsi ola. Öz ailəsi. Yox, var. Ailəm olsa, bir yoldaşım olsa, heç kim gəlməz mənim qapıma. Bir kəlmə yoldaşım deyər ki, bu insan, falan kəs, bu insanlar, o insanlar. Heç kim gəlməzsin, mən varam. Kimi qoyar yoldaşım bu evə? Heç kimi. Yoldaşımın sözündən çıxmaram. Nə desə o? Bəzən ailədə atam var. O, yox kimi bir şeydir, inanın. Uşaqlıq illərimizdən, yox kimi bir şeydir. Heç olmağındansa olmamaq ondan yaxşıdır. Babat yoxdur qonum qonşuda, yox. Qonum qonşuda, var, var, var. Dünən çörək almağa getmişdim. Orada çörək satan, bu Megastorun yanında təndir çörək satan dedi ki, baba bu xanım anası ilə qız durmuşdur da, qız utandı. Ay, az bəst, anası da belə mənə baxırdı. Dedi, deyək, qız axtarsan evlənməyə, bu da qız axşama kimi sağa baxır, oturur. Biraz mən dutandım, köşək qızı idi, biraz ki, izizadayım burada, qız köşək qızı idi, adam üstündə Allah var. Mən dur deyəmərim, qızdan xoşum gəldi. Getdi elə, belə baxa-baxa getdi. Baxırdın ki, ürəyincə idi. Ta mən dalına düşmədim, eləmədim, dedim, anasızadı şey olar. Hirslənər. Bir baxardım, görərdim, harada qalır. Bax, bəhrədə ilk yanıma çıxamdır. Bir də dünən, hamamdaydım, bir nömrəmə zək gəldi. Mən bəhrədən yaşayıram, səni çox sevirəm, səni çox izləyirəm, bəhrədən. Demə, adam hansısa kətdən yaşayırdı, məni yığmışdı. Var, yaz. Demirəm, cədə zəyək vursunlar nömrəmə. Elə-elə çıxacaq. Bax, evlənmək istəyirəm. Bəhrədən olsa, kənd qızı olsa, yıxsın. Nömrəsini alsın, tanışaq. Evim, eşiyim də var. Baboş, atana incimisən. Hə. Mən içəri düşən kimi mənim yanıma gəlməmişdi, başıma hadisə gəlmişdi, onda gəlməmişdi, heç axtarmamışdı, neyinəm ki? Nə oldusa kredit məsələsindən sonra oldu, ondan sonra danışırdıq. O krediti götürüb burada çıxdım pislədimək onlar, deyə bizim adımızı çəkməyəydim. Kreditdən ötürü, ondan sonra məndən düşdülər, vəstəlam. Kənd qızal. Neyinirsən atanı, belə edəni? Neyinə qədər olsa valideyindir. Nə qədər olsa valideyin, valideyin, valideyindir. Pis də olsa, nə də olsa valideyn. Elə evlatlar var ki, dədələrinə zır dedistirir. Narkoman olur, nə olur, pis iç alkaş olur, bu olur. Yenə də dədəsi ona atmır, ata bilmir, atmır. O qədər elə pis evlatlar var ki, dədələrsin valideyn, evini belə satıranlar var, ey, valideynlərinə. Qardaşım var, atam da evlənəndən sonra bir bacım var. Bu dəqiqə mənə yazacaqlar. Koftam deşilməyib, koftam cırıqdı. Bunu mənə bayram almışdı qaxda. Cırıq-cırıqdı, dedim, niyə mənə cırıq şey qeyinə bilmirəm. Dedim, odur, odur. Qonşunun qızından, istəmirəm. Qonşunun qızından evlənəmərəm mən. Türkiyəyə gedəsən, hə, xanım gözləyir. Bir pasportum atmalıyım ona. Gedim, indən dəyişdiyim, gəlim danacaq. Çox gözəl insansan, təşəkkür edirəm. Tanıyırsan da onu, dərindən yox. Nə olsun ki, tanıyırsan?
Ne bileyim seyirlerinde neler olacak. Bir de bana biraz malice lazımdır. Malicesiz ben şey yemmerim. Evlene bilmelim. Benim hiç vaxt bir kızla ilaqam olmuyor. Hiç vaxt. Mənə kız öpmüşəm, nə burasından öpmüşəm, heç nə olmuyor. Ona görə bilmirəm. Hansı kız mənim yanıma gəlib əlimi tutan kimi əllərim əsir. Heyecanlanıram, o saat utanıram, kızarıram. Elə bir kişi kızdı, arvada olan mənim. Elə bir kız utanmır Bakıda, arkadan alın, kız utanmır. Kluba getmişik, kız gəl mənim buramdan öpür, gəlir qucaqlayır mənim. Mən utandım kızda, başım salvaşa, qıf qırmızı kızarıram. Qıf qırmızı, qıf qırmızı. Elə bir kişi odur qadın mənim. Məndə çox utancaqlıq var. Mən bir yerə gedən kimi beyləri, sən o canlıdakı kimi deyilsən, canlıda deyilirəm, ay qadınam, canlıda öz evimdəyim. Nə olsun ki orada mənə baxırsınız? Yanımdakı yoxsunuz, görmürsünüz, utanıram. Bir iki dəfə qalanda açılışı veriyorum. Ha, vallahi elə də Allah hamd olsun. Mən indiyənə kimi bu qədər mənim heç bir qız sevgilim olmuyor. Nə bir qızla nətər deyirlər, sarmaş dolaş olmamışam, nə üzündən öpməmişəm. Bir dənə leman gəlində leman öpmüşəm, vəssalam. Biraz üzündən yanağına deyib burasından. Burasından yox, burasından. Öpmüşəm. Malical ikinci. Qız baboş, az qız zat deyiləm, səy-səy danışmıyım. Prost olmuyor da. Nənəmiz adın yanında büyümüşəm, belə tüy yox sizə saxlamış. Vallahi olmuyor. Batırım, niyə yalandan deyim ki? Vallahi olmuyor, Allah hamd olsun. Bir kız elinden gezdi, bir kız elinden bir kız onunla sevgili, onunla aşk yaşamamışım, öyle bir şeyim olmuyor. Kadına karşı hissiyatsızsın. Yo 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 Arda, hissiyatsız niye olalım ki? Hissiyatsız olsam, benim hissiyatım olmasa deyelim ki evlenmirim. Deyelim ki, ben xesteyim, ben kimse kızını alıp neye girip etbaxt eləməliyim ki? Yo, hissiyatsız niye olalım ki? Hissiyatım da var, özde yaxşı da. Prost utanıram, başa düşürsən utanıram. Girdi arada liftte. Liftte niye ki? Temiz yüreğim var can. He utancaq ne deyi? Utancaq ne deyi? Allah gitmiştim şeye. İxtira kluba. Klub görmemiştim. Bakıda kız geldi. Buramı öptü. Buramı. Qucağımda belə oturdu. Yine dedim az nağarsan sen alacaksın. Qoymurdu. Dedim gedim. Dedim mən aparacağım sizi otelizada. 14 ildə qaldıq Nərmanovda. Ay Allah. Kızı allatdıq ki gedirik tuvalete. Çıxdı tuvalete. Orada da aşağı düşdük qaçdıq. Kız bırakmırdı məni. Utanırdım Allah, gelirdi kucaklayırdı beni, ilip utanırdım, dedim az az da yaxşı cemaat baxır. Dedi cemaat ne deyiz, böyle de çönüp baxırdım ki cemaatlar öpüşür. Dedi cemaat ne deyiz sen de, gel kucaklayırdı, ben utanırdım. İnansa da kış ayıydı, kış ayı ben terlemiştim orada. Baba şarjı sen, evimde, zalımda. Öperdin de, utandım. Allah utandım. Utandım. Bu kız koftası değil, yo bayram alıp kız koftası değil. Böyle kız koftası olur. Prosto yekesini aldı, dedim benim dar kofta alalım, sinem bilinir. Bak görsen bak, bu cönde geçe enli koftadır, bak sinem bildirmiş. Bak böyle koftalar giymeliyim ben, bazı koftalarım daralık deyin ki yine de sinem çıxır. Lap yakışı da enli zatlı koftadır. Baba şüreysen. Baba şeyinde şalvar var, yo çılpağam. Şalvarsız şey olur, elbette ki var. Köhlüyüm pro. Ay kadınım olma həkimin biri de demişti ki biraz arıqla. Evlenesiniz arıqla. Bəbə yaxşı bu kök kişiler uşaqlar da var. 3 uşaq, 4 uşaq. Bəbə o nətər olur? Birini olma desin. O nətər olur? Bəbə yaxşı köklü baksan 3-4 uşağı var. Bu kızdan gəzir, o kızdan gəzir. Bir dənə utancağım var. Tək utanma hisləri var. Qalan hislərim normaldır mı? Mən demedim mən. Mən eğer xəstə olsam, tutaq ki desəm ki yox, bu budur, mən heç bax demərəm evlənirəm. Ma uzağa başı bir balaca nətər deyərlər. Qoy mən deyim də, açılışmaq lazımdır ki, mən bilirsən nətər. Mən elə bir utancağım da, elə bir hansısa qızın, elə bir gedib oturmuşuq, tutaq ki İstalovadan bir qız gəlir oradan. Yan gəlib ötür, mən utanasıyam. Ya mən bək içməliyəm. Valla Orxan Gizad deyirdi, deyirdim ay Orxan, valla utanıram. Fuat'la danışırdım, Jesse'yle danışırdım, indi onlarla kişiyi de danışırdım. Mənimle sual verir, deyirim Jesse, utanırım. Neyse yok da kadar, evimde kombi yanır bütün otaqlarda. İstidir, oturmuşum zalda. İnşallah zala bir şey koyacağım. Nerede ona televizor ki, burada da baxım, orada da baxım, girecek de.
Orada bir tane servant, korkak yemeği. Bir de buraya divardan bir televizyon da vesaire.